Kürdəmirdə isə avtomobilin yanması nəticəsində bir nəfər dünyasını dəyişib. Hadisə Bakı-Qazax yolunun Xırdapay kəndindən keçən hissəsində qeydə alınıb. BMW markalı maşının sürücüsü qəfildən idarə etməni itirib, avtomobil yoldan çıxıb, daha sonra alışıb. Nəticədə sürücü 60 yaşlı Vahid Həsənov avtomobildə yanaraq həyatını itirib. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin texnikası və canlı qüvvəsi cəlb olunub və yanğın söndürülüb. Meyit avtomobildən çıxarılıb və müayinə olunması üçün Səhiyyə Nazirliyinin tibbi ekspertiziya və patoloji anatomiya birliyinin Kürdəmir rayon şöbəsinə aparılıb. Uzaq tərəfə gedəndə yanğın gördüm və keçdim bura. Gördüm ki, maşın alışıb, içində qışqırıq səs gəlir. Heç bir kömək edə bilmədim. Yəni alışdı maşın. 112-yə zəng elədim. Yəni sağ olsunlar gəlib kömək elədilər.